Münasibə doğruluğu kameralara düşdü. 12 oktyabr tarixində gecə 03:50 radələrində Yeni Yasamal qəsəbəsində yaşayış binasının 17-ci mərtəbəsindən velosiped oğurlayan şəxs kameralara düşüb. Maraqlısı odur ki, izləyicimiz Patrulaza bildirib ki, bina 2-3 mühafizəçi tərəfindən mühafizə olunsa da, oğrunu görən olmayıb və oğru rahatlıqla 17-ci mərtəbəyə qalxıb velosipedi oğurlayıb. Görüntüdəki şəxsi tanıyanlardan Daxili İşlər Nazirliyinin qaynar xəttinə və ya Patrulaz qaynar xəttinə məlumat verməli. Xahiş olunur. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul Az.